Deməli, sualımız belədir ki, siz burada oxuyursunuz, burada böyük boya başa çatmışsınız. Ermənilərlə Azərbaycanlıların buradakı münasibətləri hazırda hansı formadadır? Ermənilərlə Azərbaycanlıların burada çox gözəl, sıx, isti münasibətləri var. Yəni, bunu müşahidə etmək çox asandır. Ermənilər Azərbaycanlılar daha çox isti dostluq münasibətində yaşayırlar, nəinki gürcülərlə daha çox inteqrasiya ediblər. Məsəl üçün, Manola gitsəniz, Manolda daha çox rayon əhalisinin bir hissəsi ermənidir, daha çox yox, çox hissəsi Azərbaycanlıdır, bir hissəsi Azərbaycanlıdır, ermənidir. Amma onlar rus məktəbində oxuyan uşaqlardan mən çox müşahidə eləmişəm. Bir sinifdə əksəriyyəti Azərbaycanlı və əksəriyyəti rus olduğuna görə mənim tanıdığım rəfiqələrim var. Azərbaycanlılar hansı ki, çox yaxşı rəfiqələri var ermənilər, erməni ailələrlə çox sıx münasibəti var, yəni o rəfiqələrindən bərabər gəzirlər, əylənirlər, vaxt keçirirlər. Ermənilərlə, yəni o adam sinif yoldaşı olublar deyə bir o yox, bir neçələrlə də çox yaxşı isti dostluq, ailəvi münasibətləri var, rəfiq eləyirlər. Sonra adi, məsəl üçün, Marnoğla siz bir toya getsəniz, orada məclisin harasında üçdə birinin ermən olacağını görəcəksiniz. Azərbaycanlı toyunda? Azərbaycanlı toyunda məclisdə kifayət qədər erməni tapa biləcəksiniz. Çox gözəl sərbəst, yəni siyasi baskı ola bilsin, hansısa bir intervju verəndə dostuna boş-boş siyasi ali seçkilikdən özlərini ali salmış sirəsindən, amma reallıqda əslində heç yerdə deyil. Reallıqda çox yaxşı isti münasibətləri var. Adi, burada universitetdə Azərbaycanın tələbələrlə erməni tələbələr yaxşı dostluq münasibət edirlər. Bəzən, məsəl üçün, olur, hansı ki, Samxetcə və Xətədən, Marnolda indi bunlar həmişə qarşıq şəraitdə yaşayıblar, eyni şəraitdə. Ermənilərlə Azərbaycanlılar bir-birinə inteqrasiya edib, dostluq şəraitində yaşayıblar deyə bunlar çox yaxşıdır. Amma Samxetcə və Xətədən orada heç Azərbaycanlı yoxdur. Oradan burada Tbilisiyə gəlmiş uşaqlar mənim özüm təsadüfümdən olubdur. Onlar Ermənistan ideologiyasının altında böyüyürlər deyə, Ermənistana daha yaxındırlar, məktəblər filan onlar daha çox Ermənistana inteqrasiya adlılar, nəinki Gürcistana. Deyərdim, inteqrasiya məsələsində hətta Borçalı Tiflisə daha çox inteqrasiyadadır, nəinki Samxet Cavahir düşüncə olaraq. Ayrı seçimcilik, yəni ki, o siyasi baskıların altında formalaşmış düşüncədən irəli gəlir. Amma Marnolda əsrlərdir, neçə vaxtlardır birgə yaşayırlar deyə çox isti qaynar münasibətlər, heç bir siyasi prosesdən onlara təsir edə bilməz bu isti münasibətlər. Buradakı Azərbaycanlılarda ermənilərə qarşı, dediniz ermənilərdə fobi olur, bəs Ermənilərin hamısında fobi olmur, Samxet Cavahir də yeni yetişən nəsil dedim mən. Hə, orada doğulan, Samxetdə doğulan. Samxetdə Ermənistan tərəfində doğulub, həm də siyasi ideologiya çox təsir edir Ermənistan ideologiyası. Onların Ermənistanla əlaqələri vardı, geyirdik. Çox yaxındırlar, yaxındırlar. Ona görə orada yetişən gənclik Tiflisdən çox uzaqdır deyə, həm də Azərbaycanlıqdan çox uzaq coğrafiyada. O fobiya onlarda, onların fobiyanı böyük, yəni ki, yaşadırlar mı? Yoxsa bir müddət sonra onlar da, məsələn, İnteqrasiya olanda, məsələn, ali məktəbə qəbul olanda. Mən onu təsadüf eləməmişəm. Bura təzə Samxet Cavahirdən gələn gənclər, erməni gənclər, Azərbaycanlılara qarşı çox diskriminativ yanaşırlar. Amma Marnoldan böyüyən erməni gənc, Tiflisdə böyüyən erməni gənc, Azərbaycanlılarda çox gözəl münasibət qurur. Yəni, heç bir siyasi baskı, milli diskriminasiya falan olmur düşüncələrində hiss edirsən ki, isti münasibət yaranır. Burada mən kifayət qədər tanıdığım Azərbaycanlı uşaqlar var. Ermənilər Azərbaycandan gözəl dostluq, rəfiqəlik edirlər. Bəs Azərbaycanlılarla ermənilərin birgə iş birliyinə dair, yəni bir yerdə iş qursunlar, bir yerdə işləsinlər, bu kimi hallar... Elə bir bilgim yoxdur, mən yalan deyərəm. Yəni elə təsadüfə rast gəlməmişəm, mən ki, biləm ki, kimsə hasıl Azərbaycan erməni eyni biznesi var, eyni işi yalan deyərəm. Bəs belə deyək, ailə, qohumlu, yaxın qohum, uzaq qohumlu, belə şeylər olub mu ki, ailə həyatı qurusun, yaxud da ki, belə hallar olub mu? Yox, ona da rastlaşmamışam. Siz bəs necə hesab edirsiniz? Bax, buradakı nümunədən, yəni buradakı Azərbaycanlıların, ermənilərin normal yaşamaq nümunəsi, bu Qarabağ konflikti var, yəni əsas bu, bütün bu anlaşılmamazlıqlar, bu problemlər hər şey oradan yaranıb. Yəni oradakı konfliktdən sonra bu problem yaranıb. Yəni bu bir nümunə ola bilərmi ki, yəni bu xalqlar həqiqətən də bir yerdə sülh şəraitində yaşaya bilərlər. Yəni siz bu nümunəni ortaya qoya bilmisinizmi?
Mən deyə bilmərəm, proqnoz verə bilmərəm ki, Qarabağ təzədən Azərbaycana qayıtsa, yenidən orada Azərbaycanlılar ermənilər yenə də yaşaya bilərlər sülh şəraitində. Amma hazırda Borçalıda çox gözəl sülh şəraitində yaşayırlar və bunu son illərin siyasi prosesləri də göstərdi. Manuel da namizəd olanda Əhməd Azərbaycanlı namizəd idi, başqa bir hakim partiyanın namizədi gücü idi. Amma ermənilər bizim bəzi azərbaycanlı kəndlər Əhmədə heç səs vermədilər, çox az bir miqdarda səs verdilər öz azərbaycanlısına, amma Manueldan olan erməni kəndlər Əhmədə çox yüksək reytinqlə səs verdilər. Əhmədin özün sinif yoldaşları filan olmuşdular, onu dəstəklədilər. Amma əsas reytinqlə ermənilər səs verdi. Və bunu yenə də eyni misalı Bolis rayonunda Samirə idi, Azərbaycanlı namizət alternativi gürcü idi. Yenə də Bolis rayonunda bəzi kəndlər əksəriyyəti Samirə səs vermədi. Verənlər də oldu, verməyənlər də oldu. Amma erməni kəndlər Samirə çox yüksək reytinqlə səs vermişdilər. Azərbaycanlı namizədə gürcə yox, Azərbaycanlı namizədə vermişdilər. Bəs azərbaycanlıların belə deyək, ermənilərə münasibəti necədir? Məsələn, ermənilər hər hansısa bir dövlət qurumunda işləyəndə və yaxud da namizədliyin olanda azərbaycanlılar da o formada dəstək verirlərmi ermənilərə? Elə bir situasiya ilə rastlaşmamışam ki, sırf erməni namizəd gəlsin Azərbaycan rayonlardan namizədini rəsul olsun. Çünki bizdə, mən dediyim Borçalı rayonlarında əsas əhalinin əksəriyyəti Azərbaycanlıdır. Əksəriyyəti əhalinin nə erməni də ölür, nə gürcü də ölür.